Bu haqda çox danışılıb, çox müzakirə olunub, yazılıb, hələ yazılacaq da, danışılacaq da, müzakirələr də aparılacaqdır. Bəşəriyyətin ən böyük problemlərindən biri olan bu bəlanın kökü kəsilənədək. Narkomaniyadır bu bəlanın adı. Ailələri dağıdan, gənclərin həyatını məhv eləyən, anaları gözü yaşlı qoyan bəla, narkomaniya. Bugün də biz narkomaniyadan danışacağıq qonaqlarımızın iştirakı ilə. Və ilk qonağımız Daxili İşlər Nazirliyinin Baş Narkotiklə Mübarizə İdarəsinin təhqiqat qrupunun rəisi, polis kapitanı Nəcəf Aydınoğludur. Ümumilikdə bildirmək istəyirəm ki, Elmir müəllim, bildiyiniz kimi narkotiklərlə mübarizə hansı hal-hazırki dövrdə 21-ci əsrin ən böyük bəlalarından biridir. Bütün dünyada narkotikə qarşı mübarizə aparılır və çox təəssüf ilə bildirmək istəyirəm ki, bu narkotiklərin qanunsuz dövriyyəsi və narkomanlıq bizim ölkəmizə də öz mənfi təsirini göstərir. Qaçılmaz. Bəli, işğal altında olan torpaqlarımız azad olunduqdan sonra bizim qonşu ölkələr tərəfindən və xüsusilə İran İslam Respublikasının buradan misal göstərmək olar, cənub sərhədlərindən ölkəmizə narko təcavüz halları baş verir. Burada əsas meyar bizim ölkəmizdə narkotik vasitələrin həm qanunsuz dövriyyəsinin təşkil olunması və Azərbaycan Respublikası vətəndaşlarından narkotik istifadəçilərindən söhbət gedir. Onların vasitəsilə narko kuryeliyə cəlb edilən şəxslərin vasitəsilə qaçaqmalçılıq yolu ilə narkotik vasitələrin qanunsuz yolla Avropa ölkələrinə daşınması məqsədi güdülür. 2023-cü il ərzində hal-hazırki dövrə qədər narkotiklərin qanunsuz dövriyyəsi ilə bağlı 1 ton 500 kg narkotik vasitə və psixotrop maddə aşkar olunaraq qanunsuz dövriyyədən çıxarılmışdır. Buna misal olaraq heroin, qurudulmuş marihuana və son dövrlərdə daha çox yayılmış və xüsusilə gənclər tərəfindən daha çox istifadə olunan metafitamin, insanlar arasında patı və şüşə kimi tanınan psixotrop tərkibli maddənin misal göstərmək olar. Sevindirici haldır ki, əvvəllər narkotik xəstələrin əziyyət çəkən şəxslərin yaratdığı rehabilitasiya mərkəzləri var. Müsbət hal ondan ibarətdir ki, elə bu rehabilitasiya mərkəzlərini açan şəxslərin çoxu əvvəllər narkomanlıq xəstəsinə düşən olan şəxslərdir. Ümumiyyətlə, narkotiklə bağlı olan hər bir hal Daxili İşlər Nazirliyinin nəzarətində saxlanılır. Sadəcə rehabilitasiya mərkəzləri yox, ümumiyyətlə, sosial şəbəkələrdə narkotiklə bağlı gedən söz-söhbətlər, danışıqlar, səhiyyə ocaqlarında narkotik tərkibli dərman preparatlarının istifadə olunma qaydaları və həmçinin rehabilitasiya mərkəzləri də buna aiddir. Düşünürəm ki, müasir standartlara cavab verərək həmin rehabilitasiya mərkəzləri narkotik xəstəliyinə düçar olan şəxslərin müalicə olunmasında effektiv rol oynayacaqlar. Belə bir anlayış var ki, könül istəsə min yol tapır. İnsan və narkotiklə müalicə də könüllülük prinsipi əsasında qurulub. Yalnız məhkəmə qərarı ilə məcburi qaydada aparıla bilir. Və insan könüldən əgər narkotiklə uzaq durmaq istəmirsə, o uzaq qala bilməyəcək. Doğru. Ona görə daxilən bu bəladan uzaq olmaq lazımdır. Ümumiyyətlə, narkotiklərin satışı insan və həyat sağlamlığına, milli genofondumuza böyük zərbə vurur. Və inanın ki, bunda həmin şəxslər öz çirkin əməllərini həyata keçirmək üçün bütün üsul və vasitələrdən istifadə edirlər. Bayram günlərində də polis əməkdaşları tərəfindən mühüm əməliyyat tədbirləri keçirildi və keçirilmiş əməliyyat axtarış tədbirləri zamanı 46 nəfərdən ibarət mütəşəkkil dəstə ifşa olundu və 250 kg-dan çox narkotik vasitə və psixotrop maddə aşırı olaraq dövriyyədən çıxarılmışdır. Həmin əməliyyat tədbirləri zamanı şəxslər düşünürdülər ki, polis bayram günləridir, nisbətən polis əməkdaşları tərəfindən zəifliyə yol veriləcək və narkotiklərin qanunsuz dövriyyədən biz rahatlıqla həyata keçirə bilərik və unudurdular ki, ancaq biz mütəmadi olaraq il boyu davam edən bu əməliyyat tədbirləri zamanı həmin şəxslərin ifşa olunmasını təmin etdik və həmin keçirilən əməliyyat tədbirləri zamanı sırf özümün qarşısına çıxan bir məsələni qeyd etmək istəyirəm ki, şəxs öz narkotik maddələri belə az yaşlı 6 aylıq belə deyək, övladının yatağının altında gizlətmişdir ki, polis əməkdaşları tərəfindən tapılmasın. Müqəddəs heç nə qalmayıb təbii insanlar üçün. Bəli, müqəddəs heç nə yoxdur onlar üçün. Yalnız pul və narkotik vasitələrdən istifadə bu cür hallarda. Və dəfələrlə bizdən xahiş elədi ki, həmin uşağım yatıb, övladım yatıb, xahiş eləmə otağa daxil olmayın, o otağa baxmayın, orada heç nə yoxdur, nə varsa olan buydu. Ancaq sonradan keçirdiyimiz
əməliyyat tədbiri zamanı, əməliyyat məlumatı əsasında artıq müxtəlif yerlərə baxıldı, qanunvericinin tələbləri gözlənilməklə və həmin uşağın yatdığı yerin altından 12 kiloqram 12 kiloqram narkotik vasitə aşkar edilir. Heç uşağın öz çəkisi 12 kiloqram, 12 kiloqram deyil. Baxın, yəni nəyi demək istəyirəm? Bu insanlar öz mənfi çirkin əməllərini həyata keçirmək üçün bütün üsul və vasitələrdən istifadə edir. Öz ailə üzvlərində bu işlərə cəlb edirlər. Ona görə biz həmişə deyirik, yəni ailələr biganə olmamalıdırlar bu problemə. Əlbəttə. Heç bir onların o yalançı vədlərinə, onların o hansısa göstərişlərinə inanmaq olmaz. Olmaz. Bu insanlar öz ailələrini, öz evlatlarını belə zərbə altına qoymaqdan çəkinmirlər. Əlbəttə. Bu bir faktdır ki, bütün dünya üzrə Bəli. Narkotikadan asıllıq və digər asıllıqların yaşı azalmağa doğru gedir. Bəs Azərbaycanda necə? Yaş və cins məsələsi. Çünki biz bilirik ki, əvvəllər Azərbaycanda qadınlar ümumiyyətlə belə məsələ uzaq idi. Bəli. Amma indi hətta mən yenə istəyirəm vurğulayım sizin fəaliyyətiniz ki, elə Daxili İşlər Nazirliyinin apardığı bir uğurlu əməliyyatın nəticəsində bəlli olmuşdu ki, bəzi mərkəzlərdə arxlamaq adı ilə Bəli, gözəllik salonlarında bəli səsləndirdiyiniz narkotik tərkibli həblər qadınlara təklif olunur və insan heç özü xəbəri olmadan narkomana çevrilir. Elmir müəllim, çox düzgün bir məqama toxundunuz. Hansı ki, keçən il 2022-ci il ərzində 8535 şəxs tutularaq cinayət məsuliyyətinə cəlb olunub. Bu, ümumilikdə böyük bir rəqəmdir. Bizim hal-hazırki əməliyyat şəraitinə uyğun olaraq 8535 şəxsin polis əməkdaşları tərəfindən bir il ərzində saxlanılması böyük bir rəqəmdir. Onlardan 13-ü az yaşlı, 229-u isə qadınlardan ibarətdir. Bəzi hallarda biz rastlaşırıq ki, valideyn olmuş şəxslərin özü narkotik satışını təşkil edir. Hətta öz övladlarını narkotik satışında istifadə edirlər. Abşeron rayonunda keçirilən əməliyyat tədbiri zamanı qadın öz 13 yaşlı qızını narkokuryer kimi istifadə edir və müxtəlif yerlərə narkotik maddələrin çatdırılmasında həmin o qızından istifadə edir. Daxili İşlər Nazirliyi olaraq biz cinayət törədən şəxslərin tutulub cinayət məsuliyyətinə cəlb olunması ilə kifayətlənmirik. Həm də bunun ümumi statistik analitik göstəricilərini hazırlayırıq. Ümumilikdə insanların hamısı bilir ki, narkotik zərərli bir şeydir. Satışı da qanunsuz istifadə etmək də yaxşı bir şey deyil və ümumiyyətlə buna göz yummaq daha da pis bir şeydir. İnsanlar başa düşməlidir. Narkotikin satışından indiyə qədər heç kim fayda əldə etməyib. Baxın, bu televiziya proqramının hazırlanması ilə narkotikə qarşı mübarizədir. Profilaktikadır, maarifləndirmə tədbiridir. Bundan əvvəlki illərdə də belə verilişlər çox hazırlanıb, sosial şəbəkələrdə paylaşılıb, kütləvi informasiya vasitələrinə deyilib. Ancaq yenə də narkotik istifadə edən şəxslər var, satışını təşkil edən şəxslər var. Niyə? Səbəb nədir? Harda yanlışlıq var? Biz Daxili İşlər Nazirliyi olaraq heç vaxt yaxamızı kənara qoymuruq. Biz tuturuq, biz cinayət məsuliyyətinə cəlb edirik, insanlar bizi alqışlasın. Bizim marağımız o deyil ki, biz şəxsləri tutub cinayət məsuliyyətinə cəlb edirik. Bizim marağımız ondan ibarətdir ki, vətəndaşlarımız sağlam, təhlükəsiz cəmiyyətdə yaşasın, cəmiyyətə inteqrasiya olsunlar. Tutulan şəxslər də bizim vətəndaşlarımızdır, azərbaycanlıdırlar. Onları da biz həmin cinayət məsuliyyətinə cəlb edərək itiririk. Ancaq digər vətəndaşlarımızı qorumaq üçün biz məcburuq vəzifə borcumuzu bunu etməyə. Biz kənardan bizi alqışlanmağımız üçün bunu etmirik. Və ya da ki, bu tutulan şəxslərin videolarını paylaşmaqla, göstərməklə özümüzü reklam etmirik. Reklam etmə niyyətimiz yoxdur. Sadəcə göstərmək istəyirik ki, ölkə ərazisində narkotikin satışını təşkil edən şəxs toxunulmaz ola bilməz. Gec və ya tez keçirilən uğurlu əməliyyat tədbiri zamanı tutularaq məsuliyyətə cəlb olunacaqdır. İnsanlar bunu dərk etsinlər, öz azadlıqlarının qədrini bilsinlər. Narkotika düçar olanlar cəmiyyətdən təcrid olunurlar. Valideynləri, belə desək, el içində başa aşağı olurlar və bir çox hallarda ailələr dağılır. Ailələrsə dağılanda ən çox zərbəni uşaqlar alır. Yaşım var. Atam narkotik istifadəçisi olub. Ailədə pul falan istəyirdi. Özü əvvəllər işləyirdi. Sonra nəsə problemlər oldu. Sonra nənəmdən, babamdan hər gün yəni, pensiya alan insanlar idi. Onlardan hər gün pul alırdı. Nənəm babam vermək istəmirdi, bezdirirdi. Sonra axırda verirlər ki, daha əl çəksin. Bir vaxt elə bir ki, həbsdə idi. Ondan sonra çıxandan sonra gəldi yanıma bir-iki dəfə. Gəldi, getdi. Ən axırıncı dəfə gələndən sonra cəhətləmə ola bir ay yaxında yəni gəlmir. Ümid edirəm ki, yenə də istifadə eləməz və yəqin ki, bilmirəm indi çox şeydən xəbərim yoxdur həmin getdiyi gündən sonra. Heç vaxt istəməzdim ki, yəni arzu edirəm ki, heç kimin anası, atası o narkotikdən istifadə etməsin, uşaqlarını, ailəsini
necə deyim, dar vəziyyətə salmasın, onları peşman etməsin. Yəni, hər kəsə arzulam ki, gözəl bir ailə, yəni həyat yaşasınlar. ...802 narkotik vasitələrə və narkomanlığa qarşı mübarizə üzrə qaynar xətti. 802 nömrəsi narkotik vasitələrin və narkomanlığın yayılmasının qarşısını almaq məqsədi ilə adiyyəti təşkilatlarla və vətəndaşlarla operativ qaydada əlaqələndirməni təmin edən zəng xidmətidir. 802 nömrəsinə kimlər zəng edə bilər? Narkotik vasitə və ondan asıllıq mövzusunda məlumat almaq istəyənlər. Narkotik vasitələrin qanunsuz dövriyyəsinə dair məlumat vermək istəyənlər, narkotik istifadəçiləri, narkotik asıllıqdan əziyyət çəkən ailələr, bu istiqamətdə məlumat almaq istəyən hər kəs, həftənin birinci gündən 5-ci günədək, saat 9-dan 18-ədək 802 qaynar xəttinə müraciət edə bilərsiniz. Narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyası. ...802 qaynar xət zəng xidməti. Bu xidmət haqqında biz verilişlərdə, efirlərdə təqdim olunan video çarxlardan məlumatımız var. Ancaq daha ətraflı və dəqiq məlumat almaq üçün növbəti qonağımızı sizə təqdim eləmək istəyirəm. Narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə mübarizə üzrə Dövlət Komissiyasının işçi qrupunun sektor müdürü Raqif müəllim Allahverdiyev, 802 xidməti haqqında məlumat verərdiniz bizə. 802 zəng xidmətinə narkotik asıllıqdan əziyyət çəkən şəxslər, narkotik asıllıqdan müalicə olunmaq istəyən şəxslər, eyni zamanda narkotiklərin qanunsuz dövriyyəsi ilə bağlı hər hansı bir məlumat olarsa, o barədə vətəndaşlarımız bizə məlumat verə bilərlər. İstənilən bir ailə, valideyn əgər evladı narkotikdən əziyyət çəkirsə, belə asılılığı varsa və yaxud da elə ola bilər ki, o narkotik vasitələrdən asılı olan gəncin özü zəng eləmək istəyəcəkdir. Amma burada bir məxfiliyin qorunma problemi var. İnsanlar biraz belə deyim də, həmişə çəkinirlər, zəng elədi, onun haqqında məlumat hardasa düşər, qeyd olunar, sonra bu onun üçün ciddi problem yarana bilər. İstəyərdim biraz bu məxfili haqqında da bir məlumat verərsiniz. Biz tam zəmanət veririk ki, zəng vuran şəxs barəsində məlumatlar tam anonim saxlanılır. Bu proses həm narkotik asılın müalicəsində, eyni zamanda narkotik vasitənin qanunsuz dövriyyəsi ilə bağlı məlumat verən şəxslər barəsində olur. Ümumiyyətlə, bizə məlumat verən şəxsin kimliyi yox, daha çox həmin o məlumatların nə dərəcə dəqiq olması daha vacibdir. Və bu baxımdan məlumat üçün sizə bildirə bilərik ki, 2022-ci ildə 802 qaynar xəttinə 2172 müraciət daxil olmuşdur ki, onlardan 272-si narkotiklərin qanunsuz dövriyyəsi ilə bağlı olmuşdur və həmin məlumatlar dərhal Daxişlər Nazirliyinin Baş Narkotiklər Mübarizə İdarəsinə göndərilmişdir və 272 məlumatın 178-i öz təsdiqini tapmış və bununla əlaqədar cinayət işi açılmışdır. Eyni zamanda 56 məlumat əməliyyat tədbirləri nəticəsində öz təsdiqini tapmamışdır və hal-hazırda da 36 məlumat üzrə də əməliyyat tədbirləri davam etdirilir və 821 müraciət isə sırf narkotik asılıqdan müalicə ilə bağlı olmuşdur və eyni sayda şəxs də demək olar ki, ixtisaslaşmış tibb müəssisəsinə dövlət tərəfindən müalicəyə yönləndirilmişdir. 802-yə daxil olan bütün zənglər dərhal ciddi şəkildə araşdırılır və həmin o nəticə etibarilə fakt özünün təsdiq olunmaması faktları olur. Biz buna baxmayaraq yenə də bütün zənglərə ciddi yanaşaraq biz maksimum şəkildə çalışacağıq ki, buna qarşı tədbirlərimizi vətəndaşlarımız daha aktiv şəkildə fəaliyyət göstərsinlər. Hər il demək olar ki, müraciətlərin sayı artmağa başlayır və biz çalışacağıq ki, bundan sonra da daha çox olsun və eyni zamanda burada valideynlərimiz çox zaman övladların narkotikdən istifadə etdiklərinə şübhə etdikdə hansı qərarlar qəbul edəcəklərində çətinliklər çəkirlər. O baxımdan 802 xidmətinə də bu cür zənglərimiz daxil olur. Valideynlər suallar verirlər, şübhələrini edirlər və əməkdaşlar onlara bütün məlumatları verir və mütləq şəkildə onları dərhal ixtisaslaşmış tibb müəssisəsinə müalicəyə yönləndirməsinə istiqamətləndirirlər. Çünki bilirsiniz ki, narkotik asıllığın müalicəsində ən vacib faktlardan biri erkən aşkarlanma və vaxtında müraciətdir. Bu baxımdan biz televiziya imkanlarından
istifadə edərək bütün valideynlərimizə deyirik ki, övladlarınızın istifadə etməsində şübhələriniz yarandıqda bunu gizlətməyə yox, mütləq şəkildə müraciət etmək lazımdır və bir məsələni də xüsusilə vurğulayaq ki, həmin şəxslərin də anonimliyinə tam zəmanət verilir. Çox zaman biz də valideynlər müraciətlərində müşahidə edirik, valideyndə belə sual yaranır. Mənim övladımın müalicə olunarsa, onun barəsində digər struktura məlumat verilirmi? Baxımdan biz bildiririk ki, müalicə alan şəxsin konfidensiallığı qorunur, anonim saxlanılır və bu şəkildə davam edir. Baxımdan da mütləq şəkildə müraciət etməyə çağırış edirik. Çox gözəl, demək, müraciət edən şəxslərin anonimliyi tam qorunur. Ona görə də vətəndaşlar mütləq şəkildə nə qədər mümkündür tez, erkən vaxtında müraciət eləməlidirlər. Belə bir maraqlı zəng olur. Məsələn, bir uşaq zəng vursun ki, atası hal-hazırda narkotik istifadə edib və evdə şiddət var və yaxud da hansısa bədbəxt bir hadisə baş verə bilər və yaxud da uşaq yox, ola bilər ki, valideyn zəng vursun. Mən istəyərdim, praktikanızdan maraqlı bir hadisə. Bəli, belə bir zəng olmuşdur. Bizə Şimal Zona hissə rayonlarımızın birindən 15 yaşlı bir qız atasının narkotikdən istifadə etməsi barəsində məlumat verdi və onun müalicə etməsinə kömək etmək barəsində çağırış etdi və biz həmin məsələ istiqaməti üzrə həmin şəxsin də müalicə yönləndirilməsinə köməklik edildi. Yəni bu baxımdan təbii ki, biz burada uşağın zəng vurub atasının xilas olunması məsələsi bizi nə qədər xoş təsir bağışlasa, onun xilası üçün çalışmasın bizə müsbət tərəfdən yanaşdı, amma biz bir şey fikirləşməliyik ki, həmin uşağın o ailədə yaranmış o şiddə, zorakılıq və onun psixoloji travması bizi də çox narahat edir. Bu baxımdan biz mütləq şəkildə ailəmizin və dövlətimizin daha sağlam vətəndaşların formalaşması üçün biz maksimum şəkildə daha erkən tədbirlər görməliyik ki, narkotik istifadəçilərin istifadə etmə ehtimalının qarşısını alaq. Doğrudur. Ümumiyyətlə, ailədə baş verən bütün problemlər ən birinci növbədə uşaqların psixikasına ciddi zərbə vurur. Onlar ən böyük risk qrupuna aiddirlər. Və mən düşünürəm ki, hər bir vətəndaşın borcu sizin xidməti, fəaliyyəti təbliğ eləməkdir ki, maksimum hamının xəbəri olsun ki, erkən müraciətlər olunsun. Nə qədər tez üzərinə düşərsizsə, nə qədər tez bu məsələ ilə bağlı bir iş qalxarsa düşünürəm, nəinki bir fərdi, onun çevrəsini, ailəsini və bütün onunla təmasda olan insanları xilas eləmək mümkün. Bəli, məsəl üçün biz deyə bilərik ki, narkotik asılılıqda erkən müraciət insan həyatını xilas edə bilər. Baxımdan çağırış edirik ki, erkən vaxtında müraciətlər edək ki, məsələ ta ağırlaşandan sonra biz müraciət etməyimizə ehtiyac qalmasın. Çünki bir il istifadə eləyənlə 5 il istifadə eləyənin müalicəsi heç bir zaman eyni ola bilməz. Bu baxımdan biz vaxtında verkən müraciətə çağırış edirik. Narkomaniya gənclərin bəzən yeniyetmələrin arasında daha çox yayılıb. Buna görə də təhsil müəssisələrində xüsusi tədbirlər həyata keçirilir. Ancaq məktəblərdə keçirilən bu tədbirlər öz yerində valideynlər öz evlatlarına xüsusilə diqqət ayırmalıdırlar. Bir valideyn olaraq evdə övladıma hər zaman onu çalışıram, göstərim ki, ətrafdan hər zaman özünü qorumalıdır. Ətrafında şübhəli bir şəxslər gördükdə məktəb rəhbərliyinə yaxınlaşsın və yaxud valideynə yaxınlaşsın, desin ki, ətrafında, qonşularda belə bir hadisələrlə baş veribdir. Çünki bugünkü gün əgər mənim övladım ona göz yumacaqsa, sabahki gün o övladıma da bir bəla ola bilər və ətrafındakı insanlara da bəla ola bilər. 802 Narkotik vasitələrə və narkomanlığa qarşı mübarizə üzrə qaynar xətti. 802 nömrəsi narkotik vasitələrin və narkomanlığın yayılmasının qarşısını almaq məqsədi ilə adiyyəti təşkilatlarla və vətəndaşlarla operativ qaydada əlaqələndirməni təmin edən zəng xidmətidir. Verilişin əvvəlində sizə demişdik ki, reabilitasiya mərkəzlərinin fəaliyyəti haqqında məlumat verəcəyik və problemi içərisindən açıb göstərmək üçün belə bir reabilitasiya mərkəzinin rəhbərini dəvət eləmişik. İlqar Xəlilov, STEP Reabilitasiya Mərkəzinin təsisçisi və direktoru. Mən özüm vaxtı ilə ağır narkotiklərin, bu bəlanın, bu tərənin qurbanı olmuşam. Və müəyyən bir vaxtdan sonra 2019-cu ilin axırında mən reabilitasiyada və 12 addım proqramında tanış olmuşam və o gündən mənim həyatım dəyişib. 2 il bundan öncə biz STEP Reabilitasiya Mərkəzini açmışıq. Ən öndə gedən mərkəzlərdən biriyik və ən öndə gedən nəticələrimiz var. Bizim bu 2 ildə biz 100-ə yaxın insanın, 100-ə yaxın gözü yaşlı ananın göz yaşı silinib. Yeri gəlmişkən elə bizim əməkdaşlarımız sizin mərkəzdə bir sujet hazırlayıblar. O sujeti seyr eləyək, sonra söhbətimizi davam eləyək.
Daimin vasitəsini elə gəldim. Əvvəllər inanmaq istəmirdim. Sonra dedim ki, da belə olmaz da. Mən dayana bilmirəm. Hər gün istifadə. Cibdə pullar almır. İnsanı vadar eləyir ki, oğurluqlara. Sağalmaq istəyən bütün insanların hamısına buradan səslənmək istəyirəm ki, sağalmaq istəyirlərsə, reabilitasiyalara gəlsinlər. O gedib haradasa, sistemlənmi, dava dərmanla, onların hamısı qandan çıxa bilər, qanını yuduzdura bilər. Amma beyni təmizləyə bilməz. Əsas beyindir. Bu narkotik istifadə edən insanların psixi əqli çatışmamazlıqları orada. Beyin, əsas beyin. Ailəm bilir ki, yəni mən burada düzgün yerdəyəm. Çöldə olanda bilmirdilər. Hətta zəngirlə telefonu da belə açmırdım. Yəni bilmirdilər, narahat qalırdılar məndən. Gecələr saat 3, 4, 5 gəldim evə yenə də oyaq idilər. Yəni, ancaq fikirləri mən idim ki, görəm bu nə vaxt söyləyəcək, görəm bu nə vaxt söyləyəcək. Amma indi hər dəfə danışdıqca görürəm ki, üzləri gülür. İlk öncə pulsuz təklif olunurdu bunlar. Pulsuz təklif olunur, sonradan gündəyi, məsələn, cib xərcliyi verdik, bulquya, nənə, 2-3 manat, o 2-3 manat atırdım, atışırdıq, cib alırdıq, eləyirdik. İstifadə edirdim, evdə bir üzə vermirdim. Gezir, gəldim evə, çalışırdım, görsənməyim gözlərinə. Onlar yatana gəldim, çubuğu görməsinlər mən. Bildilər, heç peşman oldular. Çarı axtardılar, qanını yutuzdurdular, başqa-başqa yerlərə göndərdilər, izolyasiya olmamı istədilər. Hamısını da elədim, amma heç birində də alınmadım. Və dedilər ki, psixolog yanına gəlirik, gəldim bura, psixolog bilirdim birinci bura, aldatdılar. Sağ olsun ki, aldatdılar. Çünki hər dəfə mən aldadırdım onları, bir dəfə onlar mən aldatdı və onların aldatmam, bugünkü mən bir ildə ayıq yaşamama, təmiz yaşamama, keyfiyyətli yaşamama səbəb oldu. Doğrudan da çox təsirli bir səhnələrdir. Oradakı o istifadəçilərin belə səmimi etirafları, onların əziyyətləri, özləri nə qədər əziyyət çəkir, ailələri, yaxınları nə qədər əziyyət çəkir. Psixoterapevt olaraq çox gözəl bilirəm ki, bu hər şey insanın psixi aparatı ilə, beyni və qəlbi ilə bağlıdır da. Mən 12 addım proqramla tanış olandan sonra, reabilitasiyayla tanış olandan sonra xəstəliyimin bu olduğunu başa düşdüm, bildim. Bu proqram ümumiyyətlə xəstəliyimizin, bizim psixikamızın, bizim düşüncələrimizin bizə göstərir. Bizim hamımızın işimiz bir xəstəyə inama gətirməkdir. Mən ilk dəfə sağalanları gördüm. Yəni bundan öncə heç kəs bilmirdi ki, sağalma mümkündür. Hamı gedirdi, yenidən qayıdırdı. Bəli, yeri gəlmişkən belə bir mif də var ki, ümumiyyətlə sağalanlar yoxdur. Bu çox yanlış. Mənə elə gəlir, bu mifi yayanlar, məhz o cinayətlə məşğul olanlar ki, var, o narkotik vasitələri satıcıları, yayıcıları. Bax, onlar bu mifi yaradırlar ki, sağalma mümkündür. Bəli, var, elə bir mif, elə bir stereotip var, amma biz o stereotipləri qırırıq. Biz cəmiyyətə göstəririk ki, bu mümkündür, heç kəs əlini üzməsin. Nə yaxşı ki, siz o cəsarəti tapdınız və etiraf elədiniz, danışdınız. Bu gözəl bir nümunədir sizin həyatınız bizim tamaşaçılarımız üçün də və artıq bizim sağollaşmaq vaxtımızdır. Üzr istəyirəm, olar mən bir müraciət eləmək istəyirəm, zəhmət olmasa. Buradan bizi izləyən hər bir kəsə müraciətim var. İlk növbədə mən bu xəstəlikdən əziyyət çəkib, çıxış yolu tapmayan və həyatdan əlini üzmüş halda olan gənclərimizə səslənirəm ki, sizin sağalmağınız mümkündür. Necə ki, biz sağalmışıq, bizə qoşulub həyatınızı dəyişə bilərsiniz. Bundan əlavə, gözü yaşlı bacılarımız var, gözü yaşlı analarımız var. Bu xəstəliyə görə balaları, yoldaşları bu xəstəlikdən əziyyət çəkir. O insanlara səslənirik ki, çıxış yolu var, əlinizi üzməyin. Narkoman yenidən cəmiyyətə qayıda bilər, yenidən sağala bilər və yenidən cəmiyyətə yararlı ola bilər. Və buna görə də mən öz anonimliyimi pozub gəlib. Yəni, mən qürur duyuram, fəxirlə demişəm ki, mən bu bəladan əziyyət çəkmişəm və bugünkü gündə mən sağlam həyat yaşayıram, cəmiyyət üçün yararlı bir həyat yaşayıram. Bax belə, verilişimizə baxandan sonra heç olmasa bir gənc belə, demirəm narkotiki tərk eləsə, heç olmasa narkotiki buraxmaq haqqında düşünərsə, nə xoş bizə. Demək, məqsədimizin bir addımlığındayıq. Narkotika birlikdə yox deyək, hamılıq.